Herkese salam, kanalıma və yeni vloga xoş gəldiniz. Gəlin birlikdə təmizlik eləyək. İlk olaraq buradan başlamaq istədim. Nə vaxt əlim çatmırdı buraları təmizləməyə. Axır dedim ki, həm sizin üçün çəkiliş eləyərəm, həm də buraları səliqəyə salmış olaram. Çəkiliş edib qurtardıqdan sonra fikir verdim ki, bəs mən kameranı düzgün yerləşdirməmişəm. Kənarları göstərir, amma əsas yığdığım yeri çəkməmişəmmiş. Əgər bu görüntü xoşunuza gəlmirsə, biraz irəli çəkə bilərsiniz. Ups. Buraları belə səliqəyə saldım. Onsuz da açıb bağlayanda bunlar dağılacaqlar. Dedim yenə də qoy hələ ki belə qalsın. Burada isə xarab olan, məsələn bu qırılıbdır. Başı baxın. Qəşəng vanil qoxulu bir krem idi. İçində onsuz da bir damcı qalmışdı. Bu bitdi. Sonra İdealın bu konsileri, bir də Miss Fiddy'nin pomadası bitdi. Mat bleskdir. Sonra bir də bunlar. Bu sırğaları da taxmayacağım. Məsələn bu sırğalardır, bu sırğalardır. Bu da Temu'dan sifariş etdiyim, hansı ki qırıldı. Birini özümüzü düzəltmişdim. Birini də göndərəcəm bizim gəlinə, o da taxsın. Qəşəng görsənir barmaqda. Sonra bu sırğaları istəmirəm artıq. Bu bilərzik də çox qəşəng vəziyyətdədir. İstəmirəm, taxmıram. Sırğalardır. Sonra bu bilərzikdir, taxmıram. Bir də bu üzük. Təsəvvür edin ki, getdim ən sevdiyim şəbitləri aldım. Mən bu paltarları hələ indi tökürəm ki, qışla yayı ayırım, səliqəyə salmış şkafı. Adinəm salfetka ilə siləcəm buraları. Çünki elə belə yüngülvari tozdum. Mən düşünürəm elə bir şey ehtiyacımdır ki, paraşokla falan silim. Belə. Bunları da buradan götürməyəcəm. Elə dedim birbaşa paltarları ütüləyərəm və buradan asaram. Bunlara da şalvarlarımı keçirdəcəm. Sildim, qurtardım. İndi qaldı bir dənə yay paltarlarını oradan çıxarıb bura yerləşdirmək. Dəhşətizm. Qışlıqların bəzilərini yığdım bura. Yoldaşım və mənim paltarlarımda, amma hələ ki var. Bu da yay paltarlarımda. Bunları heç ütüləməyəcəm. Qoyun bura. Bunlar da çox güman ki altındakı bu şalvarı giyinməyəcəm. Bunu qoyaram. Ben buranı da sileyim yavaş-yavaş. Baxım haranı yığım. Biri çox çətindir əslində. Bilirsiniz, biri var ki, yaylıq və qışlıq geyimlər hamısı bir yerdə qalsın da. Məsələn, nə yaylığı qışla dəyişəsən, nə də qışlığı yayla dəyişəsən. Elə bir şey olsa olardı ki, şkafda qalardı. Sadəcə təmizlik üçün çıxardasan, təzdən sonra yerinə yığasan. Belə bir şey oldu. Gətirim orada yığım paltarlardan. Artıq qurtarıram. Sadəcə qaldı sumkaları yerləşdirmək. Bunlar heç yerində qalacaqlar, amma biraz səliqəyə salacağım. Bir də burada yoldaşımın yay koftaları var. Hansılar ki seçməliyik ki, hansıları geyinəcək, hansıları giyməyəcəkdir. Sonra bir ton ütülənəsi paltarlarım var. Buradakilar da yığılmalıdır. Bunlar gedəcək artıq. Qızımın paltarları da geyinmir. Bunlar rayona gedəcəkdir. Sonra orada gördüyünüz o paltarlar hamısı ütülənməlidir. Gedim çay içim. Biraz özümə gəlim. Fikir verirsiniz, elə bir ki, rənglərə görə ayırd eləmək istədim, amma belə də. Bunları da yığdım bura. Hələ ki heç bir şey asmamışam və Trendyoldan
Belə bir çanta orqanayzeri sifariş etmişdim. Fikirləşirəm, burada məndə çantalar çoxdur. Hansılar ki, yay üçündür bu rənglilər, məsələn, rəngləri istəyirəm ona yığışdırım. Bu donu təsəvvür edin ki, mən Rusiyada yeni ilə geyinmişdim. O uzun bir don idi, sadəcə ayaqlarını kəsmişik. Yəni yerlə sürünürdü. Belə bir dondu. Baxın, burada belə bəzəyi də var. 6-cı sinifdə yeni ilə geyinmişdim. Hələ də saxlayıram. Belə bir şey oldu. Yay çantalarımı qoydum bunun içinə. İndi buradan da digərlərini yığışdıracağam. Bu çantaya yer olmadı. Bunu elə girəcəkdən də xoldan asaram. Düşünürəm səliqəli oldu əslində. Əsas odur ki, əvvəlki bardak yoxdur. Bu iki çantamı unutmuşam. Qalıb orada. Bunları da qoyun bura. Da yer yoxdur. Bura. Dursun buradan. İndi isə keçək paltarları ütüləməyə. Əvvəl əkizlərdən öncə mən bütün hər şeyi ütüləyərdim. Hətta corabları belə ütülüyürdüm. O qədər xoşuma gəlirdi ki, o görüntü. Həm şkafda səliqəli görsənirdi, həm də hər şey ütülü idi də. Çox bəyənirdim o görüntünü. Amma əkizlərdən sonra artıq demək olar ki, heç bir şey ütüləmirəm. Trendyoldan buxar ütüsü aldım. Həmin o ütü ilə nə lazımsa, məsələn, bu rubашka da tutalım ki, ütüləməyə ehtiyacı varsa asırdım və elə onunla ütülürdüm. Bu da mənim ütülənmiş paltarım. Digər heç bir şeyi artıq ütüləmirdim. Bu ütü isə məndə artıq 12 ildir, yoxsa 13 ildir var artıq. Hal-hazırda indi fikir verirəm bu paltarı ütüləyəndə ki, dəhşət su buraxır. Bilmirəm, xarab olubdu, yoxsa niyə belə eləyir? Axır düşünürəm ki, bunu da dəyişmək lazımdır. Düz elə də çox ehtiyacım olmur buna, amma bəzi hallarda elə olur ki, mənə lazım olur ki, düz yerə paltar qoyum və ütülüyüm. Ona görə bunu da dəyişəcəm. Saat 9'a işləyib və mən axır ki işimi bitirdim. Rubaşkaları ütülədim, amma rubaşkaların altında başqa bir koftalar da var. Üst-üstə geyindirdim, belə deyim. Çünki yer yoxdur, yer dardır. Birdən qaldı yoldaşımın paltarları. Baxın, şalvarları da belə yerləşdirmişəm. Mən hamısı bir göstərim sizə şalvarlar. Bunun ikisini taxdım, bir də bu arxadakı. Bunları da ayrıca yerləşdirəcəm. Gedəcəkdir bu tanış adamlara. Bir də bunlar da rayona gedəcəkdir, onları da yerləşdirəcəm. Buradakı isə mənim şalvarlarım, bir də yubqam olmalıdır. Onları da şkafa yığacam. Temudan sifarişlərim gəlmişdi. Dedim, gəlin sizinlə birlikdə baxaq. Deməli, burada 2 ədəd belə bir şey sifariş eləmişəm. Amma ki, bunların hər ikisini shorts olaraq paylaşacağım. Ona görə mənim shorts videolarıma baxın, orada görəcəksiniz. Burada bir də paltarlar sifariş etmişdim. Zamokladı. İç göstərir, fikir verirsiniz. Amma çox qəşəngdir materialı falan, baxın. Qəşəngdir. Dəst kostyumdur. Jiletka ilə şalvarı. Görün, baxın bu şalvarıdır belə. Pis deyil, belə deyim. Ayağı geniş. Material isə qəşəngdir, yumuşaq material var. Buradan görürsünüz. Bir rezin, qabağı belə və onun jiletkası. Baxın, belə bir jiletkadır. Belə. Sadəcə bu jiletkanın altından mayka giyinmək şərtdir. Mütləq. Hava dəhşət istidir. Mən də gedirəm uşaqları bağçaya yazdırmağa. Burada bağça tapmışam bizim həyətdə. Gidelim yazdırmağa. Hazırladığım plan 1 çox sevildi deyə ona görə dedim ki, həm hazırlayayım, həm də sizin üçün çəkiliş edim. Bəlkə də kiməsə fikir olar, hazırlamaq istəyər. Həqiqətən də çox dadlı oldu. İzləyicim yazdı ki, bəs bu palma yağı var bunun tərkibində, amma oxudum mən tərkibində palma yağı. Palma yağı deyilən şey yoxdur. Gör, siz də oxuya bilirsiniz. Yəni palma yağına aid mən burada heç nə oxumadım. Yəni yoxdur yəqin ki. Töküm qaydacağım.
Və qoyacağım buzdolabına. Buna baxın. Kakao da əlavə edeyim biraz. İnanın ki, çox dadlı olur. Hələ tam donmayıb deyə az qoydum. Az saxladım. Amma yenə də çox qəşəng dadı var. Temidən sifariş etdiyim sığalarım da gəldi. Baxın, bu idi atdığım zibilə. Eynisi gəlibdi. Çox qəşəngdir amma. 2 ədəd yeni dostum. 1 manat neçə qəpik idi. Amma qəşəngdir. Qulaqda qəşəng görsənir. Bunu taxıb indi çölə çıxmaq var da. Hadi şimdi sana bana. Qəşəngdir. Aynen bir bak. Sen de içine vermez. Bunda sana bak ya. Bak, balaca çantalardır, sumkalar. Hansından? Hə, bu da. Bunu diyorum arkadaşlar. Məndə. Şurada bak. Bayraq yoxdur yerində. Görüşleri böyle. Niyə görürsən? Şöyle açalım. Çəkmək istəyirdim.